Taşyerlər indi Azərbaycanda ən əzəmətli və ən böyük resurslara malik olan klandır. Hətta bir qədər qabağa gedib deyə bilərsiniz ki, İlham Əliyevin özünün hakimiyyəti məhz bu faktora görə nominal xarakter daşıyır. Əgər bir zamanlar Əliyevlərin hakimiyyəti Əliyev klanının qurucusu sayılan Heydər Əliyevin siyasi taktikaları hesabına bərqərar olub möhkəmlənmişdirsə, Paşayevlər klanının belə bir qayğısı olmayıb. Bu klanın daxilində bir nəfər də olsun siyasi lider yoxdur. Onlar ələ keçirdiklərinin hamısına saray intriqalı yolu ilə sahib olublar. Görünür, elə buna görədir ki, Paşayevlər indi yalnız ən qüdrətli klan deyil, həm də ən qəddar, ən tamahkar, ən kəmfürsət klan adlandırırlar. Bu imperiyanın, buraya Paşayevlərin həm çirkli biznes mahinasiyaları, həm yerli və xarici mənşəli legal şirkətləri, bankları, təsərrüat sahələri, obyektləri, həm də bütün bu imperatorluğu idarə edən kadr bazası daxildir. Bunların hamısının ipi bir nəfərin vasitəsilə xanım birinci Lady'nin əlinə bağlanır. Bu konglomerat birinci xanımın nəzarətinə qədər üyüdən, tarazlayan, tənzimləyən və həzm ediləsi hala gətirən əsas figür isə onun sadiq birinci katibi, Bibisi oğlu Altay Həsənovdur. O yalnız Heydər Əliyev fondunda və ya birinci vitse-prezident katibliyində deyil, eləcə də Gimnastika Federasiyasında Mehriban Əliyevanın sağ əli kimi dəyərləndirilir. Hətta sağ əl statusundan daha aktualdır. Bir çox hallarda isə elə Mehriban Əliyevanın özü qədər səlahiyyətlidir. Sülalənin bütün işlək və nəzəri kombinasiyaları onun süzgəcindən keçirilir. Buna görə də Paşayevlərin planları, mahinasiyaları, fəaliyyətdə olan layihələri, kadr siyasəti haqqında istənilən mülahizələrin mərkəzində o olur. Xanım Mehriban Əliyevanın qohumları arasında xüsusi yeri, əlbəttə, Səhiyyə Naziri Oqtay Şirəliyev tutur və bəlli deyil bu imtiyazlar ona hansı xüsusi keyfiyyətlərinə görə tanınıb. Hələ 1985-ci ildə Bakıda Diagnostika Mərkəzinin açılışında o vaxt Sovet Sosialist Respublikalar İttifaqı Səhiyyə Nazirliyinin 4-cü idarəsinin rəisi olan Yevgeni Çazov şəxsən təşrif buyurmuşdu və 35 yaşlı gənc Oqtay Şirəliyev də həmin vəzifəyə təyin edib getmişdi. 2005-ci ildə isə sabiq Səhiyyə Naziri Əli İnsanov həbs edildi və Oqtay Şirəliyev Səhiyyə Naziri oldu. Hakimiyyət daxilində hamı bilir ki, o qədər də etimad doğurmayan bu adam 1-ci Leydinin xüsusi himayəsi altındadır. Buna görə də hamı onunla ehtiyatla davranır. Oqtay Şirəliyev bu xüsusi imtiyazlardan istifadə edərək ölkədəki bütün xəstəxanaları, hətta SOKR-a aid olan xəstəxanaları belə Səhiyyə Nazirliyinin tabeliyinə keçirib batırmaqla məşğuldur. Bir neçə yeni nazirlər var ki, onları da dolayı səbəblərə görə Paşayevlər sülaləsinin kadrları saymaq olar. Yenilərdən Vergilər Naziri Mikayıl Cabbarov bu ailənin xüsusi himayəsi altındadır. O kadrların seçilməsi, həm də Paşayevlərin çətiri altında sadiq sayılacaq kadrların seçilməsi prosesinə lisensiyası olanlardan biridir. O təhsil naziri işlədiyi müddətdə Paşayevlərin təhsil nazirinə nəzarətini təmin etmişdi. Elə, indi də təhsil nazirliyində də bufetçidən tutmuş, üzü yuxarı bütün vəzifələrdə məhz Mikayıl Cabbarovun seçimindən keçmiş adamlar işləyir. Hal-hazırda isə cənab Cabbarov Paşayevlərin ölkə iqtisadiyyatına nəzarət fəaliyyətini yerinə yetirir. Mikayıl Cabbarovun kadrlarından biri indiki Xarici İşlər Naziri Ceyhun Bayramovdur ki, o da Mikayıl Cabbarov təhsil naziri olanda onun müavini idi. Bu da Paşayevlərin hakimiyyətinin Xarici İşlər Nazirliyinə qədər uzandığını göstərir. Mikayıl Cabbarov standartlarından olan daha bir Paşayevçi naziri isə keçmiş rabitə, Nəqliyyat və Yüksək Texnologiyalar Nazirliyi kimi mürəkkəb adla təqdim edilən Hibrid Nazirliyinin rəhbəri olan, indi isə Azərbaycan Respublikası Prezidentinin İşlər Müdiri kimi çalışan Ramin Quluzadədir. Ramin Quluzadənin bir kadr olaraq hazırlığı da Paşayevlərin ən məxfi kadr bazası olan Heydər Əliyev fondunun divarları arasında keçib. 2005-ci ildən 2015-ci ilə qədər burada can qoyub. Nəzərə almaq lazımdır ki, Paşayevlərin kassa kimi təsəvvür edə biləcəyiniz müxtəlif fondlarına vəsait axını təşkil etməsi ilə fərqlənməyən heç bir nazirə müstəqil kadr siyasəti aparmaq haqqı da tanınmır. Bu səlahiyyətləri əldə etmək üçün daha sədaqətli olmalısan. Klanın maliyyə imkanlarının böyüməsinə xidmətinlə bu sədaqəti sübut etməlisən. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.